Bugün Ermənistan Rusiyanın siyasi arbitrından ve Rusiyanın forpostu olmaqdan çıkmaya çalıştığını gösterir ve Fransa başa düşür ki, ne kadar bugün Nikol Paşinyan Rusiyaya karşı demarşlar eləsə de, faktiki olarak bugün Ermənistan hələ də kollektiv təhlükəsinin müqaviləsi təşkilatını tərk edəcək bir siyasi iradəyə malik deyil. Hələ də heç bir cəhətdən onun gücü yoxdur. Yəni, bəli, həm də bugün etiraf eləyək ki, bugün Gümrüdə Rusiyanın hərbi bazası var, bugün Ermənistan sərhədlərində Rusiya hərbçiləri var. Və belə olan təqdirdə Fransa Ermənistan silahlandırmaqla həm də Rusiyaya qarşı kiçik bir maydan arenası yaratmağa çalışır Ermənistana. Mən isə bilirəm ki, bu çox təhlükəli tendensiyadır. Lokal baxımdan Ermənistan xalqı üçün yaxşı heç nə vəd eləmir. Əslində Ermənistanın düşdüyü iqtisadi blok vəziyyətini daha da dərinləşdirəcək. Ermənistanın iqtisadi baxımdan əsas aslı olduğu Rusiya ilə Ermənistan arasındakı siyasi çatları, konfrontasiyanı daha da gərginləşdirəcək. Digər bir tərəfdən uzaq perspektivdə də düşünəndə əlbəttə ki, bu bir mənalı şəkildə Ermənistanın yenidən müharibəyə təhrik edilməsi prosesidir. Azərbaycanla sülh məsələsinin sabotaj edilməyinə xidmət edəcək. Çünki Fransa Avropa İttifaqının Ermənistandakı mülkü müşahidə missiyası adı altında onsuz da Ermənistan ərazilərində bir kəşfiyyat laboratoriyası qurubdur və baxın görək ki, orada müddətli, qısa müddətli hansısa müşahidədən söhbət gedirsə, qısa müddətli müddət. Xeyli müddətli özü baxam hər gün də Ermənistanın bir şəhərində ofis açılır. Bunda nə iş görür ki, hər gün bir yerdə ofis açırlar. Və bu təsirlərlə yanaşı artıq bu silah alveri bilirsiniz ki, Rusiyanın Ermənistan silah bazarında çox böyük və ənənəvi bir üstünlüyü var idi. Amma artıq Hindistan vasitəsilə Rusiya buradan sıxışdırılır silah bazarından. İndi Fransa ikinci cəhbəni açıbdır və əslində bu həm də Fransa və Hindistanın Azərbaycana qarşı çox yanlış siyasətidir. Çünki Ermənistanı silahlandırmaq Azərbaycana qarşı aqressiyanı daha da körükləmək deməkdir.